ədalətsiz kibrefe, saxtakar kibrefe. Bugün səhər saatlarında Futbol Plus qəzetinin əməkdaşları KİVDF tərəfindən qəzetə ayrılan vəsaitin dayandırılmasına görə etiraz aksiyası keçiriblər. Qəzetin əməkdaşları qəzetə ayrılan illik 30 min manat vəsaitin yenidən bərpa olmasını tələb ediblər. Futbol Plus artıq 22 ildir ki, fəaliyyət göstərir. Son 5 ildə isə KİVDF onlara hər il 30 min manat vəsait ayırırdı. Xatırladaq ki, KİVDF-nin 1 aprel 2019-cu il qərarına əsasən bəzi qəzetlərə ayrılan maliyyə vəsaiti dayandırılıb. Bu bizim ilk etiraz aksiyamızdır və Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun Müşahidə Şurasının 1 aprel tarixli qərarına etirazdır. Çünki həmin qərar başdan ayağa ayrı seçicilikdən ibarətdir. Həmin qərar ölkə prezidenti İlham Əliyev cənablarının media siyasətinə tam zidd gedir. Çünki prezident medianı vahid görür, hamı eyni münasibət göstərir. Lakin çox təəssüf ki, KİVDF bugün ölkənin popüler idman nəşri maliyyələşmədən kənarda qoyur. Heç bir əsas göstərmirlər, yalancı bir əsasları var ki, ictimai siyasi nəşrləri yalnız maliyyələşdirir. Təbii ki, bu bizə qurama təsiri bağışlayır. Ona görə ki, onların maliyyə ayırdığı Oxu Məni, The Business Times və Hərbi Ant qəzetlərinin ictimai siyasi nəşrləri heç bir daxil yoxdur. Biri hərbi qəzetdir, obisi iqtisadi mövzular üzrə ixtisaslaşıb. Bir digəri Oxu Məni isə show business qəzetdir. Ona görə də bu, yalnız futbolsuda gəlin media bazarından sıxışdırılıb çıxarılmasına xidmət edən addımdır. Bir qəzetin çöşdürülməsinə hesablanan addımdır və biz bu ədalətsizliyə, bu haqsızlığa etiraz edirik. Və etiraz də nə mümkünsə onu edəcək ki, haqqımız bərpa olunsun. Deməli, bu ildən artıq ayrılır da sizə? 2019-cu ilin ikinci rübündən, yəni artıq ikinci rüb əhatə edir aprel və iyun aylarını. Biz hətta maliyyələşəndə də belə, bizə maliyyə ayrılanda da ölkədə yeganə gündəlik qəzetdir ki, hamıdan az maliyyə ayrılırdı. Başqalarına 60 min, 80 min, ən pis halda 40 min ayrıldığı halda bizə maksimum yarım il ərzində 30 min manat pul ayrılır. Təbii ki, bütün hallarda bizim haqqımız pozulur. Lakin biz onun da üstündən keçmişik, çünki bizim satışımız var, oxudumuz var, o bir qəzetlərdən fərqli olaraq. KİVDF-nin 10 yaşı tam oldu, yeri gəlmişdə bu münasibət olaraq təbrik eləmirik. Heç nə də ən uğursuzluqlar arzudur. Çünki yəni bu, əgər bizi sıradan çıxarırlarsa, ölkədə normal bir satışı olan, normal tirajı olan qəzeti sıradan çıxarsa, onlar heç bir uğur arzulaya bilmərəm xarlıqdə. Bu aksiyalardan ilkidir. Biz, yəni buradan sonra prezident aparatının qarşısına gedəcəyik. Ondan sonra Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfirliyinin qarşısında yaşamaq planlarını, başqa insan hüquqlarının və demokratiya ilə məşğul olan müstəqil qeyri-hökumət təşkilatları ilə. Ondan başqa ən adımlar heç bir bəhrə verməyəcək halda kollektiv ölüm azlığı aksiyasına başlayacaq. Kollektiv neçə nəfərdir? Texniki işçiləri də nəzərə almağına harca 20-yə yaxın adam. O sahə qəzetləri deyilmişdi ki, onlara hər sahəyə özü baxsın. Amma bu günləri orada elə qəzetləri görürük ki, onlar şov biznesi, belə deyək, biraz kobud da səslənsə, əxlaqsızlığı yayırlar. Amma Futbol Plus 22 ildir, bugün sabah 22 yaş alacaq. Ölkədə idmanın yayılmasına, sağlam gənclərin yetişməsinə vətənpərvərli yaşayır. Amma nədənsə KİVDF və ona rəhbərlik edən şəxslər, bilmirəm kimlərdir, onun qarşısını almaq istəyirlər. Bəlkə də istəmirlər ki, Azərbaycanda gənc sağlam nəsil yetişir. KİVDF-nin ədalətsizliyinə son qoyması tələbi ilə çıxış edirik və inanırıq ki, bizim səsimiz daha da yuxarılara, ilk növbədə də ölkə başçısı İlham Əliyevə çatacaq. Müxalifət partiyaları Azərbaycan və Avropa İttifaqının imzalayacağı yeni saziş layihəsi haqda fikirlərini bölüşüblər. Real partiyasının sədri İlqar Məmmədov deyir ki, sazişin qüvvəyə minməsi iki mərhələli prosesdir, imzalanma ancaq birinci mərhələdədir. Əgər indi münasib geosiyasi şərait varsa, fürsət mütləq istifadə olunmalı və sənəd imzalanmalıdır. Bu haqda ən keyfiyyətli dəyərləndirmə etmək imkanı hələ ki ancaq hakimiyyətin əlindədir. İkinci mərhələ isə sənətin parlamentarilər tərəfindən təsdiqlənməsidir. Təsdiqlənməyə qədər vacib demokratik şərtlər yerinə yetirilməsə, sənədin qarşısını Avropa parlamentində almaq olar. İlqar Məmmədov həmçinin bildirib ki, Real indi imzalamanı dəstəklər və Brüsseldə bununla bağlı Realın təmsilçiləri ilə məsləhətləşmələr keçirilib. Bu o deməkdir ki, Avropa parlamentindəki ratifikasiya prosesi zamanı Realın deyəcəyi söz mütləq nəzərə alınacaq. Yəni, siyasi məhbuslar məsələsi çözülməsə və digər problemlər həllini tapmasa, Real Avropa parlamentində sənədin qarşısının alınması üçün əlindən gələni edəcək, deyə Məmmədov bildirib.
Müsavat partiyasının başqanı Arif Hacılı isə vurğulayıb ki, Avropa İttifaqı ilə Azərbaycan arasında bağlanılacaq saziş Avropa Şərq tərəfdaşlığı proqramında iştirak edən ölkələrlə bağlanılan sazişlərə oxşar olsa da, bir sıra fərqli cəhətləri var. Onun sözlərinə görə, bu saziş layihəsi Avropa İttifaqının bundan əvvəlki ənənəsindən fərqli olaraq Avropa İttifaqı tərəfindən deyil, Azərbaycan tərəfindən hazırlanıb. Arif Hacılının fikrincə, məhz bu səbəbdən siyasi, insan haqları və demokratiyaya aid olan məsələlər mümkün qədər məhdudlaşdırılıb. Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu Azərbaycanla Avropa Birliyi arasında danışıqlara dair gedən müzakirələrin səmərəli təşkili üçün 5 təklif irəli sürüb. Bu barədə o, öz Facebook hesabında yazıb. O təklif edib ki, Real və AHÇP partiyaları arasında qarşılıqlı ittihamlara son qoyulsun və hər iki partiya tərəfdarları sabahdan bu müstəvidə müzakirələrin bir tərəfli qaydada dayandırıldığını elan etsin. Real və AHÇP partiyaları Azərbaycanla Avropa Birliyi arasında danışıqlara dair rəsmi mövqelərini açıqlasınlar. O bildirib ki, belə bir mövqe ADR hərəkatı tərəfindən ictimaiyyətə təqdim edilib. İctimai siyasi təşkilatların iştirakı ilə Azərbaycanla Avropa Birliyi arasında danışıqlara dair müzakirə təşkil edilsin və bu məsələdə vahid və ya uzlaşmış mövqenin formalaşmasına nail olsun. Qubad bəy həmçinin Avropa Birliyinin Azərbaycan nümayəndəliyindən nəyə görə yalnız bir partiyanın nümayəndələrinin Brüssel səfərinə texniki dəstək verdiyi ilə bağlı rəsmi izahat istəyib. O bildirib ki, belə səfərlər müxtəlif siyasi partiya və ictimai təşkilatların təmsilçiliyi ilə qrup şəklində təşkil olunmalıdır. Qubad İbadoğlu həmçinin təklif edib ki, Avropa Birliyi və Azərbaycan hakimiyyəti arasında danışıqların hazırki durumu açıqlansın və imzalamaya təqdim olunacaq sazişin son layihəsi dərc edilsin. Prezident İlham Əliyev və Vice-Prezident Mehriban Əliyev aprelin 9-da Azərbaycanın 10 milyonuncu sakini Mehriban Həsənovanın valideynləri ilə görüşüb. Körpənin atası Rauf Həsənov deyib ki, Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva bugün keçirilən görüşdə onlara Yasamal rayonunda yerləşən ev və pul hədiyə edib. Təbrik edirəm. 6-4-də 2019-cu ildə Kuma'ya gəldi. Saat 0-30 radələrində. Bilirəm, bilsin, deyirdik bu hadisəni. Belə altında sizin həyatınızda çox əlamətlər hadisə baş vermişdir. Eyni zamanda ölkəmizin həyatında. Sizin körpəniz ölkəmizin 10 milyoncu sakinidir. Sizi təbrik edirəm. Çox sağ olun. Sağlam görüşsün, sizi sevindirsin. Çox sağ olun. Xalqımızı sevindirsin. Bu tarixi hadisədir. Azərbaycan xalqını təbrik edirəm bu gözəl hadisə münasibəti ilə. Biz gözləmirdik ki, bizim körpəmiz 10 milyonumuz, Azərbaycanın 10 milyonumuz sakin olar. Əhalimiz artır. Yadımdadır 9 milyonuncu sakin. 2010-cu ildə dünyaya gəldi. Ötən ay azadlığa çıxan bloger Mehman Hüseynovun aprelin 9-da ölkədən çıxışına icazə verilmədiyi deyilir. Bu barədə Mehman Hüseynovun mühacirətdə olan qardaşı, Reportyorların Azadlıq və Təhlükəsizliyi İnstitutunun direktoru Emin Hüseynov bildirib. Onun sözlərinə görə, Mehman Hüseynov Avropada bir sıra beynəlxalq tədbirlərdə iştirak etmək niyyətində olub. Qardaşının deməsinə görə, Berlinə uçmaq istəyən Mehman Hüseynova sərhəd yoxlamasında bildiriblər ki, Azərbaycanın baş prokurorluğu onun ölkədən çıxışına qadağa qoyub. Emin Hüseynov qeyd edib ki, bununla bağlı Mehman Hüseynova hər hansı səbəb göstərilməyib. Qardaşının sözlərinə görə, blogerin ölkədən çıxışına imkan verməməkdən ötürü hər hansı hüquqi səbəb yoxdur. Dilqəmlə Şahbaz Azərbaycana təhvil verilə bilər. Bu barədə məlumatı politoloq Qabil Hüseynli verib. Qabil Hüseynli Dilqəmlə Şahbaza görə iki erməni kəşfiyyatçının qaytarılacağını vurğulayıb. Əldə edilmiş razılaşmaya uyğun olaraq Dilqəmlə Şahbazın qaytarılması üçün ermənilərin iki hərbi kəşfiyyatçısı qaytarılacaq. Onlardan biri Ağdara rayonunda əsir düşmüş kəşfiyyat dəstəsinin komandiri, digəri isə Tovuz istiqamətində əsir düşmüş kəşfiyyatçıdır. Politoloqun sözlərinə görə bu məsələ demək olar ki,
prinsipcə razılaşdırılıb, beynəlxalq təşkilatlar dəyişdirilməyə və onları müşahidə etməyə razılıq veriblər. Politoloq qeyd edib ki, dəyişdirilmə yaxın günlərdə baş tutacaq.